Ay Səid, sənə yenə nə olub? Cin axtarırsan? Yazıq uşaq deyirsən, yuxu görür. Çıx, çıx. Abi, niyə çıxmış? Yox, Ayfirə xanım. Bu yuxu ola bilməz. Axı, Jasmin yanımda idi. Yox. Yox, yox, bu yuxu ola bilməz. Çıx da, da çıx. Yuxu ola bilməz bu. Ay Səid, ay Səid. Sənə kədərlənmək yaraşmır. Sən axı bizim pozitiv Səidimizsən. Ona görə də gülümsə. Gülümsə ki, sən daimi olaraq xoşbəxt olasan. Və de görüm axı, sən nə yuxu görmüsən? Abi, qapın niyə açıdır? Əbu, salam, axşamın xeyr. Bu qapın kodu nə idi? Açıl, simsim. Aha, qaqa. Öpürəm, qardaşım, öpürəm. Açıl, simsim, açıl! Açıldı. Agrobaya xoş gəldiniz. Sizə nə lazımdır? 2 kilo kartoşka, 3 kilo soğan. Bizə cin lazımdır. Oğurlayıblar dostum cini. Biz də çıxmışıq onu axtarmağa. Axı, o mənim dostumdur. Cini tapmaq üçün siz açar tapmalısınız. Və mənə nəsə satmalısınız. Oyan, hə? Oyan, qaldır. Cini tapmaq üçün açar. Nə eləməliyik biz indi? Mənə nəsə satmalısınız. Axtarın, tapın. Nə sata bilərik? Bəyəndiniz? Bəyəndim, amma bəs eləmədim. Mənə nəsə satmalısınız. Gəl, ay müştəri! Ələddin bir çox əziyyətdən sonra saraya gedən qapının açarını əldə edir. Siz açarı qazanın. Ah, nə qəşəng.